Salam, hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçım. Bugün də həyata baxış qarşınızdadır. Biz bugün əlilliyi olan vətəndaşların iş problemindən danışacağıq. Keçən həftələrin birində biz ümumiyyətlə iş problemindən danışmışdıq, gənclərin iş problemindən danışmışdıq və bir xatırlatma eləmək istəyirəm, qısa zamanınızı alacağım. Keçən verilişlərimizin birində bir vətəndaş bizə zəng elədi canlı efirə və öz işi ilə bağlı problemini bizə bildirdi. Mən istəyirəm ki, o keçən verilişdən bir xatırlatmanı izləyək, sonradan verilişimizə davam edəcək. Tamaşaçımızı qəbul edək, eşidirik sizi, buyurun. Alo. Bəli, buyurun. Salam, əleyküm. Əleyküm, salam. Məlim, abalam, sizin hamınızı salamlayıram. Buyurun. Mənim sualım Qəndək xanımadır. Məni 25 avqustda geri qalım işdən azad ediblər və bütün hüquqlarım pozulub. Harada işləyirdiniz? Çin Cənub Hava Yollarında sürücü vəzifəsində işləyirdim mən. Hansı, nə hava yolları? Çin Cənub Hava Yolları. Çin Cənub Hava Yolları. Bəli. Sual da verirəm müdürətə. Nəyə görə çıxardırsınız? Yedin cavabı budur. Bizdə qanun belədir. Təzə mənəcə gəlində köynəkçilər dəyişir. Deməli, siz əmək müqabiləniz var idimi sizin? Bəli, xanım, varımdır. 31 dekabrda müddəti bitir. 31 dekabrda müddəti bitir, amma sizi çıxarıblar işdən. Bəli, amma kitabçamı da ala bilmirəm. Deyir ki, gəl, ərizə yazırız, xaricin nə çox? Siz həftənin birinci günü saat haradasa bir radələrində parlamentə gələ bilərsiniz? Bəli, gələ bilərəm. Sənədlərinizi də götürün, gələn zəhmət olmasa, mən sizi qəbul eləyəcəm. Dekabra müqabiləsi var. Demək, o nə deməkdir? Biz qanunu tanımırıq da. Biri var, müqabiləsi yoxdur. Bu, fərqli anlayışdır. Bu, mən üzr istəyirəm, bu söz deyəcəm, bu, hayasızlığın pik nöqtəsidir. Adamın əlində müqabilə ola-ola. Yəni, mən hüququ da tanımıram. Bu deməkdir ki, məhkəməyə gedirsənsə, məhkəməni də tanımıram. Heç nəyi tanımıram, səni çıxarım. Bu arada qeyd edeyim ki, artıq bu vətəndaşımızın hüquqları bərpa olundu. Təbii ki, Qəndər xanım söz vermişdi ki, mən bu işlə məşğul olacağım və millət vəkilliyi vəzifəsini yerinə yetirdi və doğrudan da vətəndaşımızın hüquqlarını bərpa elədi. Amma mən gözləyərdim ki, bu vətəndaşımızın özü də bizə zəng elib xəbərdar eləyərdi, ən azından xəbərimiz olardı. Amma uğurlar arzulayırıq. Bu cür proqramların, tək bizim yox, ümumiyyətlə ölkədə olan bu cür proqramların bir vətəndaşın problemini həll eləyə bilirsə, o zaman doğrudan da biz məqsədimizə çatırıq və sağlam vətəndaşların başına belə bir hadisələrin gəldiyi halda bu təbiidir ki, əlilliyi olan insanların hər zaman başına bu hadisə gəlir. Hətta onlar heç iş tapmamış, əlboş dönürlər öz mənzillərinə, iş axtarmadı ilə çıxıb əlboş dönə bilirlər. Biz də bəs bugün əlilliyi olan insanların iş problemindən danışacağıq. Bu insanların həm proqram çərçivəsində, həm təhsili, həm də işindən danışacaq. Çox zaman itirmədən sizə studiyamızın qonaqlarını təqdim eləmək istəyirəm, hörmətli tamaşaçılarımız. Samir Məmmədov, Uşaqların Xilası Təşkilatı, yəni Save the Children Təşkilatının rəhbəri. Rəzalə Abbasova, Azərbaycana Birgə Yardım Təşkilatının nümayəndəsi. Lamiyə Şərəfxanova, Müasir Təhsil və Tədrisə Yardım Mərkəzinin proqram rəhbəri. Şahbaz Xəlilov, Dövlət Xələfov, Dövlət Məşğulluq Xidmətinin rəis mavini və Sədaqət Qəhrəmanova, Ailə, Qadın və Uşaq Problemləri Öz Dövlət Komitəsinin sədr mavini. Xoş gəlmişsiniz proqramımıza. Biz proqramımıza girişdə dedik ki, yəni normal, sağlam, əl-əyağı tutan vətəndaşlarımızın başına belə işlər gələ bilirsə, deməli, əlil vətəndaşlarımız bundan qat-qat əziyyət çəkirlər. Öncə, istəyərdim proqramı başlamamışdan əvvəl, yəni daha doğrusu iş probleminə girmədən öncə, bu stigma, yanaşmadan danışmaq istəyirik. Yəni, bizim insanlarımız, cəmiyyətimiz əlilləri, sağlamlıq imkanları məhdud deyirik bəzən, bəzən xüsusi qayğıya ehtiyacı olan deyirik, amma bunun el arasında ümumi tanınan bir adı var, əlilliyi olan vətəndaşlar. Bunlara bizim yanaşmamız necədir? Ailədən, körpə vaxtından bu uşaq doğulur, biz onu, biz onlardan utanırıqmı, onları niyə gizlədirik və niyə onlarla biz yeri gələndə cəmiyyət içində çıxmağa, cəmiyyəti bunu alışdırmağa addım atmırıq? Rəzalə xanım, sizdən başlayaq ilk öncə. Deməli, siz bildiyiniz kimi, biz xüsusi qayğıya ehtiyacı olan uşaqlarla işləyirik və bu cür problemlərlə tez-tez rastlaşırıq. Belə ki, əgər valideyn uşağı mərkəzə gətirərkən, o öz uşağının bu cür xüsusi qayğıya ehtiyacı olduğunu demir və heç
qəbul etmək istəmir. Çünki valideynin hələ bu haqda mariflənməmişdir. Valideyn düşünür ki, onun uşağı tipik uşaqlar kimi dünyaya gəlmiş bir uşaqdır. Ancaq bir müddət bu uşağın işləyəndən sonra, bu uşaqla əlaqəyə girəndən sonra, valideynin özünü marifləndirəndən sonra valideyn artıq bunu qəbul edir. Və qəbul edir ki, bunun uşağı xüsusiyyətlərə ehtiyacı olan bir evladıdır və bununla cəmiyyət də qəbul etməlidir. Əgər valideyn özü, öz uşağının xüsusiyyətlərə ehtiyacı olduğunu qəbul edirsə də, bunu cəmiyyət mütləq qəbul etməlidir. Bilirsinizmi? Əgər, deməli, uşaq dünyaya gəlir, xüsusiyyətlərə ehtiyacı olan bir uşaqdır, bunun ilk addımda nə ilə üzləşir? Mən sizə deyim, bu necə deyərlər, faktiki bir hadisədir, mən söyləyirəm. Tanımış həkimdir bu sahə üzrə, uşağı aparır və həkim ona nə deyir? Apar bu uşağını, tulla. Bu uşaqdan sən uşaq olmaz. Bilirsiniz, artıq burada valideynin psixologiyası pozulur. Artıq valideyn bilmir ki, cəmiyyətə necə addım atacaq, bu uşaqla həyatını necə quracaqdır. Bu da elə valideyn olur ki, bunun üzərində işləyir, lazımı yerlərə müraciət edir, haradasa özündə inam yaradır və uşağınla məşğul olur. Amma elə valideynlər var ki, çox təəssüflər olsun ki, bu haradasa bir 10 ilə kimi daha çox deməli olan bir haldır, internatlara tulluyurlar uşaqlarını. Amma yaxşı hallardan biri də onu demək istəyirəm ki, son zamanlar bu dövlət proqramı var bu haqda uşaqların alternativ qayğıya. Rəzal xan, mən düşünürəm ki, bu bizim psixoloji problemimizdir. Bu qadınlar müəyyən qədər bizim Azərbaycan cəmiyyətində belə bir söz var. Oğlan dünyaya gətirəndə onlar çox sevinirlər və sinələrin qarşıda hər kəsə sanki öz qadınlıq funksiyasını düz əməl, doğru dürüst yerinə yetirdiyini sübut eləməyə çalışırlar. Əgər hər hansı bir əski, yəni çatışmamazlığı olan uşaq dünyaya gətirdiyi zaman bunu özlərində günahı, özlərində bilirlər ki, yəni cəmiyyət məni qınayacaq və mən qadınlıq vəzifəmi və bir analıq vəzifəmi yaxşı yerinə yetirməmişəm. Sanki bu onların əlində olan bir məsələdir və bunu bu cür yanaşırlar və öz uşaqlarını, yəni qəbul eləməyənlər olacaq, amma bu sözü deyirəm, çünki bu belədir. Gizlədirlər uşaqlarını, yəni utanırlar. Bəli, bəli, utanırlar uşaqlarından. Onların da günahı var, valideynlərin də günahı var. Bu təbii, müəyyən olmaqlar var, onların doğumluq əlaqələridir, onların var, bu müxtəlif səbəblər var, bu haradasa həkimlərin daha çox yanaşması ola bilər. Təbii, amma olandan sonra, artıq olandan sonra, yəni bunu... Qəbul etmək lazımdır. Rəzalə xanım, necə düşünürsünüz? Bilirsiniz, burada yəni ki, bu məsələdə çox tərəflər var. Burada həm valideynin müəyyən dərəcədə günah deməzdim, bəlkə məlumatsızlığı ortaya çıxır ki, hansısa bir valideyn, söhbət yəni ümumiyyətlə valideynlərdən gedir. Əgər hansısa bir ailədə gənc ananın və atanın məlumatı yoxdur ki, yəni erkən müayinələrdir, uşaq dünya gəlməmişdən öncə gənc ailələri müayinədən keçməsi məsələsidir və yaxud artıq uşaq dünyaya gəlib müxtəlif, bir müxtəlifliyi ilə, bir fərqliliyi ilə, mən buna nə qüsur deməzdim, nə buna əlillik deməzdim, bu uşaqlar sadəcə dünyaya anadan bu cür gəlirlər, yəni müxtəlifliyi ilə gəlib. Artıq sosial yanaşma, yəni sosial bir baxımdan baxsaq, valideyn artıq o uşağı niyə hansısa məqamda gizlədir? Niyə hansısa məqamda uşağını cəmiyyətdən, yəni ki, necə deyim, təcrid edir? Niyə ona görə ki, bir məsələ ondadır ki, hansısa bəlkə müəyyən dərəcədə məlumatsızlığı və ikinci ictimai qınaq məsələsi var bizdə. Bilirsiniz ki, təəssüf ki, yəni ki, olub zaman-zaman. Amma, yəni, hər halda belə gözəl verişlərin sayəsində çox gözəl marifləndirmə məsələlər gedir. Bu ictimai regionlarda da gedir, Bakıda da gedir, yəni mərkəzlərdə də gedir. Amma məsələ orasındadır ki, valideynlər bir növ özləri də uşaqları üçün vuruşmalıdırlar. Əgər bugün mən başlamasam, mənim qonşum başlamasa və digər bir valideyn başlamasa bu məsələyə, uşağın hüquqlarını müdafiə eləməsə, artıq bu uşaq mənimdir, mənim var bu. Sədaqət xanım, siz nə düşünürsünüz? Bütün günü bax bu cür problemlərin içində sizə çox müraciətlər olur, bəlkə uşaqları, yəni qismətdir bu. Bu ilə bağlı nə düşünürsünüz? Niyə bizim xanımlarımız və ailə başçılarımız, əsas ana, ata, niyə öz dünyaya gətirdikləri övladdan onlara dəstək verməyə vəzindən onları daha da sıxışdırırlar, evdə, bağlı məkanlarda, internet, Rəzalə xanım dediyi kimi çalışırlar, uzaqda olsun və heç kimin narahatçılığı, əllərini bir bağ kimi qəbul edirlər? Çox
maraqlı mövzudur. Mən birinci növbədə bizi dinləyənləri salamlayıram. Cəmiyyət dedikdə cəmiyyət hər bir ailədə başlayır, ailədə formalaşır. Və bilirsiniz, əlilliklə bağlı gözəl dövlət proqramları var, qanunlar var, konvensiyalar var. Və Azərbaycan hökuməti bunların hamısını o necə deyirlər, qəbul edərək çalışır ki, cəmiyyətdə olan əlil insanlara, əlil uşaqlara öz dövlət qayğısını göstərsin. Bunlar hamısı yaxşıdır, amma əsas faktor insanlıqdır. Yəni, hər bir insanın yanaşma tərzi necədir? Gözəl burada fikirlər söyləndi ki, valideyn günahkardır mı, günahkar deyil. Mən deyərdim, günahkarı da var, günahsızı da var. Misal üçün, bizə müraciət eləyir, qohumluq deməli, əlaqələri olduğu üçün, qohumluqları olduğu üçün evləniblər və ona görə də bunların dünyaya gətirdiyi evlatlar əlil olur. Və bunlara həkim başa salsa da, desə də, növbəti uşağı dünyaya gətirmək üçün bunlar cəhd eləyirlər. Üç əlil uşaq var evdə. Deyil, fikirləşirəm, bəlkə də yaxşı oldu. Sağ olun. Ona görə marifləndirmə mütləq lazımdır. Yəni, insanlar doğrudan da həm tibbi marifləndirmə getməlidir, həm hüquqi marifləndirmə getməlidir. Yəni, bu nə qədər qeyri-hökumət və hökumət təşkilatları hələ bugünə qədər marifləndirmə istiqamətində proqramlar həyata keçirilər, hələ yenə də gedirsən, yəni bu faktlarla üz-üzə gəlirsən, rastlaşırsan. Amma belə də olur ki, görürsən, genetik bir ailə düşünmədən, anadan mı, atadan mı, genetik bir xəstəliklə uşaq dünyaya gəlir və bu ailədə böyük narahatçılığa səbəb olur. Bilirsiniz necədir? Yəni, hər bir dünyaya gələn insan istəyir əlil, istəyir normal. Bunlar hər biri vətəndaşdır, hər birinin haqqı, hüququ var. Mən niyə ailə dedim? Əgər ailə, ailəsində olan əlil uşağı, əlil bir insanı özündən götürüb, məclislərə, cəmiyyət içərisinə aparırsa və onu bərabər hüquqlu ailənin bir üzvü hesab eləyirsə, əlbəttə cəmiyyətdə buna pis baxılmayacaq. Amma bir problem də var. Amma onu evdə otuzdurursa, evdə oturursa və utanır onu cəmiyyətə çıxartmağa, təbii ki, bu problem olacaq. Və mən bunu nəyə görə deyirəm? Bax, bizim komitənin 11 mərkəzi var ki, deməli, Respublikada fəaliyyət göstərir. Və bu mərkəzlər məhz belə ailələri axtarırlar, tapırlar, hansı ki, onlar əlil insanı, əlil uşağı, evdə ona hər bir şəraiti yaratmaqla onu cəmiyyətdən təcrid edirlər. Və mərkəzin əsas məqsədi ondan ibarətdir ki, belə insanları cəmiyyətə inteqrasiya etsin və biz elə uşaqların xilası təşkilatı Samir buradadır. Layihə çərçivəsində bunların yaratdığı bu 11 mərkəzi indi dövlət büdcəsindən maliyyələşdirir və bu günləri vətəndaşlara xidmət göstərir. Ona görə bilirsiniz, laqeydlik olmamalıdır. Sədaqət xanım, dediyiniz bir məsələnin də problemini mən bir məqamda görürəm. Əgər səhv deyirəmsə, düzəldərsiniz, zəhmət olmasa. Deməli, biz şəhərə çıxanda konsert, əyləncə mərkəzi heç bir yerdə biz əlil görmürük. Bu, sanki elə bir təəssürat bağışlayır ki, bizim cəmiyyətdə belə bir problem yoxdur. Və bu, bizə unutturur, təbii olaraq unutturur ki, cəmiyyətdə əlillər var. Yəni, bu insanların beynində artıq elə bir forma alır ki, şəkil alır ki, artıq bizim cəmiyyətdə bu insanlar, belə insanlar yoxdur və bizdə hər kəs normal, sağlam, əli ayağı yerində olan və özü hər... Bundan əlavə, ikinci məsələdə onların bu panduslarda xüsusi yerlərin aparmaq deyirik. Bunlar da valideynə böyük bir... İnfrastruktur bu günləri əlil insanlar üçün infrastruktur hələ hazır deyil. Bugün dövlət proqramı var və yeni proqramlar hazırlanır, yeni layihələr hazırlanır. Bunlar olacaq. Amma bu günləri hələ kifayət qədər infrastruktur hazır deyil ki, o əlil insanları qarşılasın və onlara şərait yaradır. Mən Samir müəllimdən sual... Onu deməzdim. Əlavə eləmək istəyəm. Buyurun, buyurun. Samir müəllimə söz verək. Əli olar. Bilirsiniz, birinci bizim o milli xüsusiyyətlərimizdən reali gəlir ki, hamı özünün yaxşı nəyi var, onu göstərməyə çalışır cəmiyyət kərsinə çıxanda. Bu bizim doğrudan, biraz milli qayzim deməzdim, amma ona oxşar bir şey deyərdim. Çünki bizdə var, o toy dəblərini görürsünüz nə cürdür. Hər şey, qınaq var biraz, toy dəbi də var, obusu da var. İkinci tərəfdən xanımla razıyam, ona devlət tərəfindən xüsus iş aparılır, hazırlıq gedir, tam hazır deyilik. Sonra mən onun yaranma səbəblərindən bir balaca mən də bir toxunum, təbii ki, mən həkim deyiləm, ancaq
Bir il yarım evvel bizim bir devlet komissiyası yaradılmıştı. Ellerin məhsulluğuna bağlı. Dünyanın en inkişaf eləmiş ülkelerinden biri olan Hollanda'ya gitmiştik biz. Bir neçə nəfər getdik. Onların o ellerin məşğulluğuyla tanış olduq. Əlilliyin səbəbləri, digər məsələlər. Orada mən bəzi bir şeye çok sevindim ki, onlara da sevinmirəm. Onlar da herhalde insandılar. Ama müqayisə eləyəndə sevindim ki, onlarda anadan olan uşaqların əlillik səviyyəsi bizimkindən hardasa bir iki dəfə çoxdur. O da axır dövrdə artıb, özdə psixoloji durumdan əlillik yaranıb uşaqlarda. Yəni mən öz-özümə çox fikirləşdim ki, bu səbəbləri bəzən elə özümüzdə də kənddə yaşayan adamlar bunu tez-tez edir. Özümüzdə də fikirləşirəm. Bilirsiniz, bəzən onu biz nəzərə almırıq. Mənə elə gəlir ki, o ölkədə məsələn narkomaniya zad açıq satışdı da. İçkiyə bəli, müəyyən miqdarda var. Ondan başqa İçkiyə qadağa yox, digər filan ayınbə. Mən indi öz-özüm həkim deyiləm, amma fikirləşirəm ki, və müqayisə deyiləmişəm, kənd yerlərində yaşayan adamlarda görünür bunun nəticəsi. Şəhərdə hiss eləmək olmur. Erkən yaşlarının içkiyə alidə olan gənclərin uşaqlarında kusur əmələ gəlir. İndi böyüyüb sonradan hiss olmur. Əlli olmasa da kusuru var. Məsələn, indi bizdə narkomaniya əvvəlləri olmuyub, indi tədricən bəzi hissələrdə var, amma gələcəkdə o da hiss olunacaq. Mənim bir iş yoldaşım vardı, onun evladı. Əri narkoman olmuşdu, evladı, üzr istəyirəm, əlil doğulmuşdu. Mən onun 100% səbəbini narkomaniyada görürdüm ki, onun ərinin günahıdır. Birbaşa o bayaq da mən onca deyim ki, valideynlərin də günahı var. Valideyn gərək təzə evlənəndə heç olmasa nəzərə alsın ki, içkidən, o digər o şeylərdən ki, uzaq olsun ki, bu uşaqların birbaşa qanına keçib onları zəhərləməsin. Yəni bu halların da təbii ki, irsi keçidin də öz rolu var. Bunu həkimlər gözəl bilirlər. İndi biz sadəcə müdaxilə edirik. Bunlar səbəbi var. O həkim müayinəsinə getməməyində bizim yenə də bunun səbəbləri var ki, ictimai qınaq, bizim adətlərimiz var, ənənələrimiz var ki, insanlar bunu sığışdırmır özünə. Şəxsi problemlər var. Cəmiyyətin onlara təlqin elədiyi məqamlar var. Bu məqamla bağlı saydığım o iki məsələ kifayət qədər əsas vermirmi ki, biz əlillərin doğrudan da unudaq və əlillərin problemi ilə kifayət qədər maraqlanmamağa. Çox doğrudur, amma mən dediyinə əlavə olaraq əlavə istəyirdim ki, yəni bu əlillik özü ümumiyyətlə bir sıra fenomenlərlə əl-ələ gedir. Məsəl üçün, əlillik olan insan cəmiyyətdən təcrid olunur deyə, təhsildən təcrid olunur deyə, təbii böyüyəndə orta məktəb yaşından quranda, yəni məşğulluq yaşına gəlib çatanda işə düzəlmir. Təbii bu gətirir çıxardır ailənin və yaxud həmin şəxsin yoxsulluğuna. Əgər bunlar ailə qururlarsa, bunların da uşaqları təbii ki, kifayət qədər maliyyə vəsaiti olmadığına görə, yoxsulluq problemlərinə görə nə deməli, səhiyyədən istifadə edə bilirlər, nə məsələn təhsilə yiyələnirlər və s. Yəni ki, bir çox problemlər fırlanı gətirir çıxarır bir yerə. Sırf sənin dediyin məsələ ilə əlaqədar, burada yəni mühit olmalıdır. Məşğulluqdan, yəni biz bu məşğulluqdan danışırıq və Şafaz mənim çox yaxşı bilir ki, yəni biz əməkdaşlığımız, çox yaxın əməkdaşlığımız var ki, yəni belə deyək də, qısa yollarla indi, yəni hal-hazırdakı məqamla biz belə deyək də, problemi həll edək. Yəni birbaşa əlilliyi olan insanların işə düzəlməsi problemi. Amma bu ideal şəraitdə, məktəbə qədər təhsildən, məktəb vaxtı, məktəbdən sonra peşə təhsili, ali təhsil səviyyəsində bu problem həll olunmalıdır ki, sabah məşğulluq məsələsi gəlib çıxanda bunu bir istisna kimi, bunu bir belə deyək də, qaydadan, qanundan kənar bir çıxmaq kimi baxılmasın. Yəni ki, yük olmasın. Mən bir əlilliyi olan bir insan kimi və sən, Ramon, məsələn, biz hər ikimiz də məktəbə qədər təhsildə cəlb olunmuşuqsa, orta məktəbli təhsilimizi almışıqsa, peşəmiz varsa, yəni, belə deyək də, bizim aramızda praktiki olaraq heç bir fərq qalmır. Bu səbəbdən, bu Amerika Birləşmiş Ştatlarının Beynəlxalq İnkişaf Agentliyinə bir yerdə, yəni maliyyə dəstəyinə biz Azərbaycan Birgə Yardım Təşkilatı ilə bir yerə partnerlik şəklində Gəncə şəhərində pilot bir layihə keçiririk ki, burada ümumi mövzu əlilliyi olan insanların, xüsusi qayğıya ehtiyacı olan insanların işə düzəlməsi məsələsidir. Amma burada yenə də mühitə biz yanaşma... Nəyəsə nail ola bilirsinizmi? Bax, bu cür tədbirlər nəyəsə nail? Burada ən vacib hiss ondan ibarətdir ki, layihədə biz həm deməli məşğulluq mərkəzləri ilə, həm deməli ictimaiyyətlə, həm də özəl sektorla işləyirik. Və burada, yəni, hər tərəfi hazırlıq gedir deyə
bu gençleri işe düzeltmek olur. Burada esas problem var. İşe düzeltmek yok, o gençlerin işte kalmağı meselesidir. Məgər azından tamam, daha konkret yani. Mən, yox, mən istəyirdim ki... Mən özür istəyirəm, Samir müəllim işlerim. Qısa eləyəm, bir video şarkıdan bakmak istəyirəm. Bu mövzu ilə çox tanışam. Onlar, onların işe düzeltmesi meselesi çıkanda, mən işçilerimizdə xanımın adını unutmuşam. Mən ona məsləhət verin, dedim, peşələri var mı, o əlilləri kimsə işə düzəltmək istəyirsiniz? Yox, onlar ilk dəfə iş axtaranlardır çoxu, peşəri yoxdur. Bəli. Dedim, onda gəlin, belə eləyək, peşə məktəb axtaraq, onlara nəyisə öyrədək, sonra gedək müəssisəyə. Kimin qapısını döysən, soruşacaq, nə bacarsan, nə iş görə bilərsən. Tamam, bugün 21-ci əsrdir, insanların biliyinə, qabiliyyətinə, bacarığına, ona, o fiziki qüvvəyə çox əhəmiyyət verilmir artıq. İnsanın o bacarığına qiymət verilir, ona görə işə götürülür. Şahbaz, mən bax dediyiniz məqamla bağlı, dediyiniz məqamla bağlı bir video çarxımız var. Elə sizin o təhsil məsələ, peşə və ya ümumi ali təhsil məsələsindən bağlı bir video çarxımız var. Onu izləyək, sonradan daha dolğun həm təhsil, həm də iş məsələsinə yanaşarıq. Buyurun izləyək. Buyurun, geçin. İmtihan verenlerin arasından işe kabul için 3 nəfəri seçtik. En güzel netice, en güzel netice Ağa Evildar'ın cevaplarıdır. Eldar kimdi? Fərqimiz təkcə fiziki imkanlarımızdır. Doğrudan da əgər fiziki sadəcə fərq fiziki imkandırsa, əgər burada işte beyin, işte ideya, işte bizden talep olunanlar herke bu insanlarda varsa o zaman niye olmasın, niye de bunların işi uzun sürmesin? İşte Samir'in dediği ki problemler çok, niye karşılaşacak o problemler? Çok yakışı rolikti, orada çok güzel aydın gösterir. Ben ile Samir'in dediği layihayla alakadar bir iki söz demek istedim. Biz orada dövlət təşkilatları, dövlət təşkilatlarından hər birindən bir yerdə qeyri-hökumət işlədik və 550-nin 18-25 yaş arası 550-nin siyahısını seçdik və ondan 50 nəfərini seçdik. Sizə deyim ki, biz çox çətinliklərlə üzləşdik. Elə adam oldu ki, valideyn oldu ki, bayaq dediyimiz kimi, bizi qapıdan qovladı. Elə valideyn oldu ki, bizə qapını açdı ki, nə yaxşı mənim uşağımı axtarırsınız, evladımızı axtarırsınız. Söhbət ondan gedir ki, bunlar təlimləndilər, sonra bunlar kurslara cəlb olundular, valideynlər çox məmnun qaldılar. Amma mən nəticədən danışmaq istəyirəm. Nəticədən orada elə əlilliyi olan gənclər var idi ki, onlar tipik uşaqlardan seçilmirdilər. Fiziki qüsurlu olmaq heç vaxt eyib deyil. Babacanov Nurlan, Babacanov Nurlan anadan gəlmə uşaq seriblər iflicidir. Siz inanırsınızmı ki, Babacanov Nurlan artıq tipik uşaqlarla bərabər Azərbaycan çempionatı Prez-Prez güc orada ikinci gümüş medal almışdır və Azərbaycan kubakı üzrə Respublika çempionatında yenə gümüş medal almışdır. Bu özü bir naliyyət deyilmi? Bunun qüsuru artıq o tipik uşaqlardan seçilmədi. Bu artıq özünü göstərdi ki, mən də varam bu cəmiyyətdə. Mən əsasən indi toxunmaq istədiyim məqam təhsildir. Bax, biz bu qədər problem saydıq yanaşmayla bağlı, stigmayla bağlı. Təbii ki, bu problemlər olduğu yerdə artıq təhsil ikinci plana düşəcək və hər bir valideyn bayaq deyirik ki, əgər onu bayra çıxartmağa, hava almağa, insanları içində çıxartmağa bu çəkinir, utanırsa, o zaman bunu təhsil məsələsini aparmağa böyük problem olacaq və bundan əlavə ikinci bir məsələdə bunu aparıb gətirmə forması ki, yəni o dediyimiz kimi imkanların məhdudluğu. Bu təhsil məsələsində ki, bizim əlil vətəndaş, əlili olan insanlarımız nə qədər öz nəsibini ala biliblər, belə deyə Azərbaycan təhsilindən. Mən təhsil məsələsində toxunanda Sami müəllimin fikrini istəyirəm ki, bayaq bir fikrini, fikir söylədi ki, bu ümumi bir bir kompleks bir yanaşma olmalıdır. Bilirsiniz, əgər ilk öncədən şagird
məktəbə qədər təhsil müəssisəsində, lap erkən uşaq müəssisəsində, hansısa bir icmada olan bir sosial bir şəbəkədənmi, sonra məktəbə qədər təhsil müəssisəsində, sonra məktəbin məktəb prosesində, yəni tədris prosesində və sonra məktəbdən sonra hansısa bir mərhələyə keçməsi, bu mərhələni keçməyən bir şəxsiyyətdə, bir insanda, bir varlıqda, hansısa bir məqamda bilirsiniz, bir öz güveni olmayacak. Özüne inamı olmayacak. Yani bu özüne inamsızlık da sonraki illerde yani uzun yani iş imkanlarına gelip çıkardığında. Ben şapak bir məqam da bak oydu. Yani təhsil var bilmirlər ve işe içinde gelenler. Bilirsiniz, təhsil axı təkcə məktəb, bağça bu təkcə təhsil değil. Bu şəxsiyyətin formalaşdırılmasıdır. Erkən məktəbə qədər təhsil müəssisəsinin əgər əlin o fərqi yoxdur. Yani xüsusi ehtiyaclı insan veya yaxud tipik insan bərabər şəkildə o prosesi keçmirsə, fərqi yoxdur. Aydın, yəni mən uşağımı məktəbə bağçaya aparmıramsa, qonşum aparırsa, onun o uşaqların arasında mütləq fərq olacaq. Bizim 2004-cü ildə inklüziv təhsil proqramı var. Bəli, bəli. Yəni bu vəziyyət nəyə yedir? Əvvəl mənə gəlir ki, 7 məktəbdə idi. İndi bəli, yəni bu say getdikcə artır, yəni pilot şəklində, sınaq şəklindədir. Mən indi o sınağın ümumiyyətlə nəticələrindən və hansı çatışmayan tərəfləri və ümumiyyətlə hansı uğurlarından mən indi bu iş prosesinə gəlib çıxan mərhələdən danışacağım. Yəni bu demək istədiyim məqsəd odur ki, burada yəni bu bir burada bir silsilə olmalıdır. Burada bir dövr olmalıdır. Uşaqlar mütləq keçməlidir təhsil prosesini. Çünki bağça həm dostluqdur, həm sevgidir, həm qayğıdır. Məktəbin eynən özü. Məktəb təkcə oxumaq deyil axı. Məktəb dostluqdur, məktəb əlaqədir, məktəb öz həm yaşıdlarınla interaksiyadır. Yəni bütün bu prosesləri keçməyən əlil uşaq təbii ki, hansısa bir mərhələdə müəyyən bir kurslardan keçərkən iş prosesində özünə inamsızlığı hansısa bir mərhələdə cəmiyyətdə adekvat olmayan bir hərəkət deməzdim, hansısa bir mərhələdə o özünü inamsızlığı ortaya çıxacaq və özünü o mərhələdən kənarlaşdıracaq. Sınaq layihələrdən istəyirsinizsə biraz söhbət edeyim. Bəlkə ötən irəli dəqiqələrimizdə də danışa bilərəm. Orada danışarıq. Buyurun. Səlim müəllim, bəlkə. Bir şey vurğulamaq istəyirdim ki, bir nümunə kimi desək, məsəl üçün, iki uşağı götürsək, biri tipik uşağıdır, birinin yüngül əlilliyi var. Bunların arasında artıq, yəni deyilən kimi fərqimiz fizikdə artıq fərq var. İndi sən təsəvvür gətirir ki, bu tipik olan uşaq bağçasından gedir, orada məktəbə gedir, ondan sonra ali təhsilini alır və işə düzəlir. Eyni vaxtda bu yüngül fərqi olan uşaq nə uşaq bağçasına gedir, nə məktəbə gedir, nə uşaq oturur evdə. Təbii bu fərq 2 yaşında bu arasındakı fərq cüzi idisə, 18 yaşında çatanda o fərq o qədər böyükdür ki, yəni ki, onun o əlilliyi olur yalan o fərqlər arasında. Onun təcridi, onun psixososial vəziyyəti olur əsas fərq. Yəni söhbət bundan gedir. Bir şey də qeyd eləmək istərdim ki, burada bilirsən, işə düzəltməkdən söhbət gedəndə biz istəmirik ki, ümumiyyətlə əlilliyi olan insanı əlilliyinə görə işə götürsünlər. Bir telefon xəttində tamaşaçımız var. Eşidirik sizi. Alo. Alo. Salam. Salam, buyurun. Sizi də qonaqlarınızı da salamlayıram. Biz də sizi salamlayırıq, amma biraz yüksək səslə danışın. Aha, mənim 21 yaşım var. Mən Azərbaycan Cəmşin Naxçıvanskar nəhəri bilişəyi bitirmişəm. Neçə yaşınız var? 21. 21. Bəli, bəli. Studiyada səs çox az gəldiyi üçün zəhmət olmasa səsini istiyorsunuz. Buyurun. Cəmşin Naxçıvanskarın hərbi liseyi bitirmişəm. Azərbaycan Ali Hərbi Təhsil Məktəbinə daxil oldum. Oradan bitirəndən sonra. Birinci kursu bitirməmiş, mən xəstələndim. Sümük sarkoması deyilən bir xəstəlik var məndə. Sonradan qazanılan əlillik oldu. Bəli, sonradan qazanan əlillik oldu. Bir dəfə burada əməliyyat oldum bizim qospitaldan. Sonradan əməliyyatdan sonra məni məktəbdən və oxuduğum təhsil məktəbindən çıxartdılar. Çıxdım, yəni normal bir insan oldum. Yəni çıxartdılar deyəndə tədris müəssisəsinin rəhbəri mi, yoxsa ailəniz çıxartdı oradan? Tədris müəssisəsinin rəhbəri hərbi məktəb olduğundan dolayı mən əli kimi qəbul. Yəni orada davam etdirə bilməzdim yəni. Aydındır, aydındır. Yəni mən bilən akademiyalar arasında bir anlaşma var bizim Neft Akademiyası ilə. Mən orada bərpa olunmalıydım. Biz ona çalışdıq, təhsil nazirliyindən ola bilmədi. Sonra mənim xəstəliyim yenidən Lüksverdə, Əmir Sümüydə şiş əmələ gəldi yenidən. Biz yəni öz hesabımıza borc filan Türkiyəyə getdi. Orada əməliyyat olduq. Yəni biz dövlətinə qədər müraciət elədi, bizə yardım edən olmadı. Aydın, indi sizin istəyiniz nədir konkret? Çünki zamanı yaxşı istifadə edək. Yəni mən təhsil məktəbinin birinci kursunu bitirmişəm. İndi mən
Yani koltuk DNA'larıyla gəlirəm. Yani ben təhsilimi devam etdirmək istəyirəm. Ya bunun için ben yeniden hazırlaşım, üstüne verməliyəm. Yani o da təhsilini devam etdirmək istəyir. Çox sağ aydındır. Təhsilinizi devam etdirmək istəyirsiniz və hal-hazırda buna da imkanınız yox. Xanım, Lamiyə xanım, nə təhsil və tədrisə yardım mərkəzi olaraq, oranın nümayəndəsi olaraq, əslində bu vətəndaşımız nə etməli idi və ya universitetlər nə etməli idi? Azərbaycan Dövlət Neft Akademiyasına müqavilələri var deyir, amma alınmır, oxuya bilmir. Təhsil devam etdirmək. Bu burada yenə belə bir məsələ ortaya çıxır ki, artıq yəni şagirdin belə deyək, tələbə sonra bu sonradan qazanılan bir məsələ olduğuna görə, yəni bu belə deyək, burada hər bir şey qaydasındadır, hər şey olduğu kimi yerindədir, amma məsələ orasındadır ki, tələbə artıq universitetdən xaric olunub, müəyyən səbəb səhhətində olan problemlərinə görə və yenidən bərpa olunması məsələsi. Orada bəlkə tələbləri nəzərə alaraq onu o zaman uzaqlaşdırıblar. Mən situasiyanı tam hərbi məktəbdən uzaqlaşdırıb, o normaldır, çünki orada hərbi gəlir ki, hal-hazırda yəni onun çox böyük imkanları var. Bunu tələbə qəbulu komissiyası da müxtəlif, yəni fiziki qüsurları olan uşaqların ümumiyyətlə, yəni ki, sonradan qazanılan əlilliklə bağlı da heç bir problemləri olmamalıdır. Mən elə gəlir hazırlaşıb yenidən universitetə girməklə bağlı. Necə olur? Amma yəni yeni ibarətdir ki, bu artıq imtahan verib ali məktəbə qəbul olunub. Onunla bağlı bilirsiniz, bir şey deyə bilməyəcəm. Birinci kursu bitirib. Bunun sağlamlığınla bağlı olan bir məsələdir. Ondan asılı olmayan. İndi görürsən, müraciət edirlər, astroşka götürürlər. Amma bu astroşka götürsə də artıq hərbi məktəbdə oxuya bilməz. Bəli, mənim sağlamlığım başqa bir universitetə. Azərbaycan Dövlət Neft Akademiyasından müqaviləmiz var deyir. Azərbaycan Dövlət Neft Akademiyasından müqaviləmiz var. Bəli, bəli, yəni digər universitetlərə bəlkə, məsələn, hansısa bir götürürlər. Biz fiziki güc tələb eləməyən bir... Biri, şərhin bir ümumi belə deyək də fəlsəfə olacaq, o barədən ki, yəni istənilən, istər aviasiya olsun, istər hərbi iş olsun, istənilən sahədə fiziki, belə deyək də, bacarıqlara, qabiliyyətdən asılı olmayan bir çox işlər var. Yəni, mən əminəm ki, aviasiya sırf, belə deyək də, pilotdan qurtarmır, orada bir çox elə işlər var ki, yəni bu təhsil davam etdirib, orada işləyə bilərdi. Nəysə, indi çox güman ki, belə bir qayda var. Praktiki cəhətdə mən məsələ görürüm ki, təhsil nazirinə müraciət eləsin, yəni vəziyyətini izah eləsin. Əgər oradan müsbət reaksiya olmasa, ya deməli, mənə elə gəlir ombudsmana, yəni insan hüquqları üzrə komissiyaya, ya da ki, dövlət komissiyası. İstəyirəm, daha bir bizim intervyumuz var, onu izləyək. Sonradan mövzumuzun müzakirəsini davam elətdirərik. Əlilli olan insanlar üçün şərtlərdə bir çox dəyişikliklər, irəliləyişlər olub, amma yanaşmada hələ də problemlər var. Yəni, hələ də əlilli olan insanlara qəribə bir şey kimi baxırlar, qorxurlar. Və qorxu olduğu üçün bu əlilli olan insanlara problemlər törədir. Onların evdən çıxmasına, məktəbə getməsinə, normal həyat yaşamasına, ailə qurmasına, uşaqlarının olmasında problemlər yaradır. Problemin özəyində o dayanır ki, əlilliyə xəstəlik kimi baxırlar. Yəni, əlilliyə tibbi yanaşırlar və düşünürlər ki, o müalicə olunacaq bir xəstəlikdir. Əlilli olan uşağı yataqda saxlayırlar, çünki düşünürlər ki, o xəstədir. Bu da onun vəziyyətini daha da pisləşdirir. Amma əslində, əlilli olan uşaq aktiv həyatda iştirak eləməlidir, yataqda olmalı deyil. Yəni, şəraitdən istifadə etməkdə problem var. Yəni, əlilli olan insan üçün şəraitdən, xidmətlərdən istifadə etməkdə problem var. Məsələn, deyək, nəqliyyat. Əgər o şərait yaradılmayıbsa, o nəqliyyatdan istifadə eləyə bilmir. Azərbaycanın qanunvericiliyinə əsasən, istər özəl sektor, istər dövlət sektoru olsun, onun işçilərinin 5% əlilli olan insanlar olmalıdır. Amma işə götürəndə təhsilli adam işə götürmək lazımdır. Əlilli olan insanlar isə təhsildən təcrid olunublar. Bəs indi o 5% necə doldursun işə götürən? Ona görə də təcrübə ilə qanunvericilik arasında ziddiyyət var. Burada bütün sektorlar cəlb olunmalıdır, bütün nazirliklər, vətəndaş cəmiyyəti, əlilli olan insanlar birlikdə işləməlidirlər. Bütün dünyada əlilli olan insanların belə bir şüarı var. Yəni, heç kəs bizim üçün bizsiz heç nə eləməsin.
Ona görə UAFA'da belə bir yanaşmanı götürür özü üçün. Yəni, əlilli olan insanlar, əlilli olan uşaqlar, onların ailələri, valideynləri hamısı birlikdə öz hüquqlarını özləri qorumalıdırlar. Onlar üçün başqa kənardan heç kəs onlarsız heç nə eləməməlidir. Onlar özləri öz yanaşmalarını tətbiq etməlidirlər və öz hüquqlarını qorumalıdırlar. Əslində, bax, bayaq Samir müəllimin dediyi məsələdir ki, istənilən iş yerində, istər aviyyatçı olsun, istər digərimiz, əlillər üçün müəyyən yer olmalıdır, ola bilər. Və dövlət, yəni, ümumiyyətlə, iş yerlərində, hər kvota məsələsində mən istəyirəm toxunum, 4%-dən 5%, 5%-mi, 4%-mi və bundan əlavə təcrübə ilə qanunvericilik arasında ziddiyyətlər var dedi. Yəni, bu ziddiyyətlər nədən ibarət? Sadəcə, o barədə mən konkret məlumat verim sizə. Deməli, məşğulluq haqqında Azərbaycan Respublikasının qanunun 9-cu maddəsinin müvafiq olaraq kvota tətbiq olunub müəssisələrə. Bu kvota 5%-ə qədər müəssisələrə tətbiq olunan kvotadır. Onun 5%-i olan kvotanın yarısı əlillərə aiddir, yəni tam yarısı. Yarısı isə digər qrup, şəhid ailəsi var, çox uşaqlı, əlil uşaqları tərbiyə edən valideynlər üçün var. Yetkinlik yaşına çatmayan gənclər var. Dövlət müəssisələrindən söhbət gedir, yoxsa? Bütün müəssisələrə. Onun tətbiq olunma qaydaları var. Mən üzr istəyirəm, imkanınız varsa 2-də onu sizə izah edeyim. Deməli, hər bir rayonda dövlət məşğulluq xidmətinin yerli orqanları var, məşğulluq mərkəzləri var və həmin məşğulluğun inisiativinlə, yəni təklifi ilə rayon icra hakimiyyətinin birbaşa dəstəyi və rayon icra hakimiyyət başçısının birinci mavinin rəhbərliyi ilə komissiya yaradılır. Komissiya paritet əsasında yaradılır. İşə götürən birlikləri, nümayəndəsi, həmkarlar, bir də dövlət qulluqçuları. 7, 9, 11 ola bilər. O komissiya əlaqələndirmə komissiyasıdır. O komissiya rayondakı bütün müəssisələri, məsələn, indi sentyabr ayında artıq o komissiya öz işini qutarıb demək olar ki, avqust ayında başlayırlar. Rayon ərazisində nə qədər müəssisə var, hamısı araşdırılır, imkanları yoxlanılır. Elə müəssisə var ki, özü bankrota gedir, onun işçilərini saxlamağa şərait, kömək lazımdır. Ona nə kvota təyin eləyəsən? Hansı müəssisənin o fiziki, maddi imkanları hamısı nəzərə aldıqdan sonra həm müəssisələrə 5%-ə qədər kvota təyin olunur. Kvota təyin olunub, icra hakimiyyəti həmin əlaqələndirmə komissiyası tərəfindən təsdiq olunduqdan sonra artıq icra hakimiyyətinin peçəti ilə təsdiq olunur, artıq bu qanun şəklində alır. Müəssisə mütləq şəkildə həmin o kvotanı, kvotalı yerlərə vətəndaşları götürməlidir. Ancaq mən təəssüf edirəm, o geniş bir mövzudur. Qısaca orada bir məlumat verim ki, biz bütün illərdə kvotalı yerləri doldura bilmirik. Əlillərlə bağlı. O birisi kategoriyadan onları Problemi nə deməkdir? Yaxınlaşırıq, az qalır, yoxsa heç yaxınlaşırıq? Demək olar ki, əlillərlə bağlı iş yerlərini çoxun adam göndərə bilmirik. Nəyə görə? Burada bir bəzi incəliklər var. Birinci, əlillərin o dərəcələri var da, indi bu əmək məcəlləsi var, digər qanunverici sənədlər var. Əgər və əlil ikinci ya birinci qrup əlildirsə də, onun sertifikatı var, orada yazılıb ki, əmək qabiliyyətsizdir. Əmək qabiliyyətsiz vətəndaşı biz kvota təyin edib müəssisəyə göndərə bilmirik. Bunun əmək qabiliyyəti yoxdursa, biz müəssisəyə onu necə yükləyə bilərik ki, sən əmək qabiliyyətsiz vətəndaşı, sabah orada bir qəza baş versin, bir hadisə baş versin, müəssisə rəhbərliyi onun boynuna götür. İkinci tərəfdən isə o vətəndaşlar, məsələn, tam hazır, bəyəxki mövzu gəlir ona çıxır ki, onlar əmək bazarına hazır deyirlər. Əmək bazı onlara peşə öyrətmək lazımdır, hansısa bir sənət öyrətmək lazımdır filandır. Bu problemlər gəlir, çıxır ortaya. Ona görə də bizim, mən yenə dedim, bizim mövzumuz çox genişdir. Biz bununla bağlı eyniş iş yaparırıq. Mən indi sonradan söz versəm, mən o barədə danışaram. Deməli, siz dediyinizdən və digər belə nəticəyə gəlmək olar ki, biz birinci bu əliliyi olan gənclərin və yaxud suqağı ehtiyacı olan uşaqların erkən müdaxiləyə müraciət eləməliyik və erkən müdaxiləyədə başlayaraq burada əlilləri də qruplara, hissələrə bölmək, biri var anadan gəlmə əlillər, biri var sonradan qazanılmış əlillər, o qərb ölkələrində o təsnifat çox gözəl verilib, bizdə o birinci, ikinci, üçüncü dərəcəlidir, biz onunla bağlı artıq təkliflər hazırlanmışıq Nazirlər Kabinetinizdə, ancaq qərb ölkələrində elə deyil, o insanın əmək qabiliyyətinin məsələn 70% əmək qabiliyyətlidir, 60%, 50% o sertifikatında göstərilir. Və əməyin növünü göstərilir. Ona görə də iş tapmaq olur, amma bizdə o dərəcələr yoxdur deyə biraz problem yaradır. Gəlin, ona görə də hər bir əlilliyi olan insana fərdi yanaşma olsun. Fərdi yanaşma. Əgər bu erkən müdaxilə başlayarsa da və biz bunlara lazımı ehtiyacları olan hər bir xidməti göstərəriksə də,
erken müdaxiləyədən başlayaraq. İnklusiv təhsil necə Lamiyə xanım dedi, sonra bunun peşə kurslarına cəlb edilməsi, bunun həyata hazırlaşması. Bu olarsa da siz deyən kimi artıq əlilliyi olan hər bir insan işləməyə tam hazır bir insan olur. Siz ne düşünürsünüz? Bu söhbət ideal çərçivədən gedir. Yenə deyirəm, məsəl üçün gələcəkdə bəli, gələcəkdə indi inklüziv təhsil pilot formasından çıxıb normal hala gələcək və erkən müdaxilə olacaq. Bugünkü gündə isə mənə gəl ən praktiki yanaşma bu sırf peşə məktəbləridir. Bir də deməli əhalinin sosial müdafiəsi nazirliyinin nəzdində çox gözəl fəaliyyət göstərən məşğulluq mərkəzləri var. Deməli peşə təhsili bildiyiniz kimi hal-hazırda islahatlardan keçir bu. Yəni çox gözəl Təhsil Nazirliyi tərəfindən böyük işlər aparılır. Yəni biz də əməkdaşlıq eləyirik həm Təhsil Nazirliyi həm də deməli Şahbaz müəllimin təmsil etdiyi nazirliklə. Bu belə deyək, peşə təhsili hardasa bir 1 ildən 2 ilə qədər vaxt aparır. Bu belə deyək, daha dərindən hazırlıqdır. Məşğulluq mərkəzləri isə praktiki qısa müddətli praktiki yoldur ki, yəni 50 olan insan əgər orta məktəb oxumayıbsa, savadı yoxsa, yəni qısa bir zamanda peşə əldə edib işə düzələ bilər. Yəni ki, nədənsə Samir müəllim danışanda həmişə telefon zəngi olur. Telefon zəngini alır, eşidirik, buyurun. Alo. Telefon zəngi gözləyə bilməyib. Bizi buyurun, Sədaqət xanım, əlavənə isim buyurun siz, Sədaqət xanım, buyurun. Deməli, ümumiyyətlə, hər bir regionda məşğulluq mərkəzləri var. Və əlilliklə bağlı da həmən regionda tam informasiya, məlumat var ki, nə qədər bunların əlilləri var. Görünür, bir sistem yaranmalıdır. Yəni, o bayaq dedik ki, insanlar maarifləndirmək lazımdır, hüquqlarını bilmirlər, hara müraciət etmələrini bilmirlər, bunların hamısı öz yerində. Amma madam ki, bu struktur var, həm hökumət, həm qeyri-hökumət təşkilatları var. Deməli, bu əlil olan insanları da istiqamətləndirmək lazımdır. İndi biz burada kateqoriyadan danışırıq ki, yəni hansı kateqoriyalı əlindir və s. Kim istiqamətləndirməlidir? Məsəl üçün, necə, bu forma necə qurulmalıdır? Sağlam olun. Ümumiyyətcə, yəni bu sistem var. Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyinin yerli qurumları var. Qeyri-hökumət təşkilatları var, müəyyən layihələr var. Marifləndirmə tədbirləri aparır. Amma bugünlərə biz ondan danışırıq ki, bugün əlil müraciət edir və işə dura bilmir. Niyə işə dura bilmir? Çünki onun konkret olaraq peşəsi yoxdur. Peşə hazırlığı yoxdur. Yəni, bu məsələlərin hamısını sistemə salmaqdan ötürə hər bir rayonda, deməli, bu kontingentdə konkret olaraq məşğul olmalıdır. Zəng gəldi. Olunmalıdır. Zəng alaq, sonra davam edək. Eşidirik, buyurun. Çox gözətmək yoxsa yenə də bizi tərk eləyər. Buyurun, eşidirik. Orada oturan bütün iştirakçıların hamısını salamlayıram. Mənim belə bir sualım var. Mən özüm mühəndisəm. Deməli, işlədiyim məktəbdə 20 il sağlam işləmişəm. 10 ildir mən əlillik dərəcəsi almışam. Yəni, xəstəliyimlə əlaqədar xəstələnmişəm və əlillik dərəcəsi almışam. İndi 10 il? 10 il bundan öncə? 10 il bundan öncə. 10 il də yox ha. Mən deməli, 2009-cu ilə qədər 10 il müddət edirdi. 99-dan 2009-a qədər. Mən əlillik dərəcəsi ilə işləmişəm. 2009-cu ildə məhsəmizdə struktur dəyişikliyi getməyi ilə əlaqədər bizdən ərzə aldılar bütün işçilərdə. Həmçinin məndən də həm işdən çıxmaq, həm işə qəbul olunmaq haqqında. Deməli, işçilərin, əksəriyyətin işə qəbul etdilər, məni işə qəbul etmədilər. Əlil olduğu, düşünürsünüz ki, əlil olduğunuz üçün. Əlilsiniz, ona görə sizi biz işə qəbul edə bilmərik. Baxın, Şahbaz mənim nə dedi? Dedi, əksinə sizi saxlamalıydılar işdə. Bəli, mən də öz hüquqlarımı bilirəm. Bayaq hüquqçular onu dedi. Əlilsiniz, bu da olur. Mən də o qanunları bilirəm. Əlilləri... Bilirsiniz, mən nə demək istəyirəm? Əlillərin rehabilitasiyası haqqında qanun var. Orada göstərilib ki, insanları əlilliyinə görə işdən çıxartmaq qadağandır. Mən amma əlil olduğuma görə işdən azad ediblər. Mən də həmin müəssisədə yeganə ali təhsilli qadına. Bir, məni qadın kimi hüquqlarımı pozurlar. Bir də əlil olduğuma görə. Siz təsəvvürünüzə gətirin, 3 ildir. Mən bütün təşkilatlara müraciət edirəm. Mən əliləmsə işləməməliyəm. Mən əliləmsə cəmiyyətdən inteqrasiya olunmalıyam. Sual verirəm. Əlil olduğuma görə mən yaşamamalıyam. Axı mən əli təhsilli insanam.
Ay, siz emek kabiliyetli elinsiz, siz emek kabiliyetsiz. Sizin neçenci grup elinsiz? Neçenci grup elinsiz hanım? İkinci grup elinsiz. Orada sizde emek kabiliyetli yazılıp sertifikatta yoksa emek kabiliyetsiz? Emek, bilirsiniz. Ha, bak o sualı öyle yazdılar, emek kabiliyetsiz yazdılar. Onu da demeli bir defa böyle mübahisede düştü. Ve siz o hemen o iş yerinde ne olarak işleydiniz? Yani vazifeniz neydi? Ben bizim mühendisim, teknik işi işleydim. Yani orada el işler beni tasarırız. Mühendisi hansı mühendisidir? Oturak, mühendisim ben. Mühendisi elektrik. Mühendisi hansı? Astara paylayıcı elektrik şebekesi. Hı hı. Astara'dan zeng gelir hanım. Evet, Astara elektrik hanım... paylayıcı şebekesi. Aydındır. Sedaqat hanım danışacak, buyurun. Benim sualım var. Siz deyirsiniz, benim kadın kimi hüquqlarım pozulub, əlil kimi hüquqlarım pozulub. Siz birinci öz hüququzu pozmuşsunuz ki, işten çıkmak için ərzə vermişsiniz. Ne için verirsiniz siz bu ərzəni? Siz ali təhsilli insansınız. Sizə deyirlər, həm çıkmak için, həm işe girmek için ərzə yazın. Ama siz fikirləşin, yani bu doğrudan da normaldır mı ki böyle bir müraciət? Ve siz birinci, nə də axırıncı insan değilsiniz. Çok təəssüf ki, bir çox insanlara böyle müraciətlər olur. Deyirlər ki, ərzənizi yazın işten çıkmak için. Ama qanunvericilik onun işten çıkmağına heç bir əsas vermir. Bir əsas ola bilər ki, siz ərzə yazasınız. Ona görə, yani o ərzəni yazanda düşünmək lazım idi ki, bunu mən nə üçün yazıram. Ona görə, mən demək istəyirəm ki, Ramal, o birinci növbədə öz hüquqlarını pozub. Məlumatsızlıq yox. Bəzən bizim insanlar başa düşürlər ki, bunu etmək olmaz. Ama nədənsə, müdiriyyət əgər deyirsə, həm girmək, həm çıxmaq barədə ərzə yazın, bunlar bunu icra edirlər. Nə üçün sən bunu qəbul eləməlisən? Nə üçün icra eləməlisən? Mən işdən çıxmalıyamsa, mənim əgər bir qüsurum varsa işdən çıxım, qüsurum yoxsa mən o ərzəni nə üçün yazmalıyam? Və bu bir faktor, iki faktor, belə müraciətlər çox olur, bizə də komitəyə də müraciətlər olur. Çox təəssüf ki, baxmayaraq ki, insanlar ali təhsillidir. Ama özleri hüquqlarını pozaraq əzərinə baxır. Reklam fasiləmiz var, reklam fasiləsindən sonra yenidən sizə də olacaq. Məhkəmə də məhkəmə onun hüquqlarını müdafiə eləyə bilməyəcək. Ona görə ki, o öz ərzəsi ilə işləmiş. Reklamlara ayrılır.